Qadınlardan ibarət voleybol üzrə millimiz Niderlandda təşkil olunan Tokyo 2020 yay Olimpiya oyunlarına lisenziya xarakterli Avropa təsifat turnirində ikinci maçına çıxıb. Vasif Talıbovun kollektivi Balqaristan millisi ilə üzə gəlib. İlk iki seti Balqaristanlılar aktivlərinə yazdırıblar. 25-23 və 25-19. Toparlanan seçməmiz 3-cü dövrəni 4 xal fərqi ilə üstün olub. 25-21. Lakin millimizin bundan artığına gücü çatmayıb. Yekunda 1-3 hesabı ilə məğlub olan kollektivimiz növbəti mərhələ şanslarını itirib. Olimpiadaya yollanmaq şansımızı itirdik. Bu da çox üzücüdür. Düzdür, bu oyunu əvvəlkinə nisbətən daha yaxşı keçirdik. Hazırlıqlara gec başlamışdıq. Səhvlərimiz çox oldu. Əlimizdən gələni etdik, lakin sonda məğlubiyyətlə üzləşdik. Heç kimi ayrılıqda günahkar çıxarmaq olmaz. Bu komanda oyunudur. Qələbə də, məğlubiyyət də bütün komandanın adına yazılır. Bərabər oyun getdi, lakin biz daha çox səhvlərə yol verdik və demək olar ki, qələbəni öz əllərimizlə rəqibə verdik. Şanslarımızı itirsək də, son turda meydana çıxıb qələbə üçün əlimizdən gələni etməliyik. Közələn ümidlərimizin sönməsinə səbəb həm də E qrupunun digər oyunda qeydə alınan nəticə olub. Belə ki, Niderlandın Polşaya eyni hesabla uduzması voleybolçularımızın qrupda qalması ilə yekunlaşıb. Zəriflərimiz qrupun son turunda Polşalı həmkarları ilə münasibətləri aydınlaşdıracaqlar. Xatırladakı yay Olimpiya oyunlarına lisenziya xarakterli Avropa təsifat turnirinin qalibi Tokyo 2020-yə vəsiqə qazanacaq.